salam verəcəm. Necə sərmətində? Sal bəy, sizi bura dəvət elədim ki, bu inşa elədiyimiz evi inşallah satışa çıxardaq. Bəli. Bu həyətimiz də 16 sotdur. Qapıdan girən kimi sol tərəfdə bizim baseynimizdir, su çənimizdir. Buranın ölçüləri nə qədərdir? Baseynin ölçüsü 4 metrənin 10 metriyədir. Və eyni zamanda baseynin o başında bizim motorxanamızdır. Baseynin də inşası toxunma betonlandı. Qaldı ki, bu tərəfdə yenə də qazon zonasıdır istirahət üçün. Maşallah, çoxlu meyvə ağaclarınız var. Meyvə ağaclarımız, hər bir meyvə ağacımız var. Üzüm çardağımız var. Gözəl fikirləşmisiniz. 22 metrədir üzüm çardağımız. Ağ üzüm, qara üzüm, ağ şanı, qara şanı, bunların hamısından varımızdır. Ən seçilmiş meyvələrdir hamısı. Bu da qarajımız. Ağlaydan üzlənib, ağlayla üzlənib, eyni zamanda zabor. Bura yəqin ki, bir maşın yerləşər. Bəli, bir maşın yerləşir. Sayəsi 20 kvadrat olar? Bəli, 20 kvadratdır. Daşı 24 kvadratdır, 4-ün 6-yadır. Həyətdə hər bir tərəfdə ummanliklər var, kramplar var, yəni heç biri əziyyət çəkmədən, hansı köşədə istəsən, yəni mümkündür, əl yumaq, rahatlaşmaq, yəni mümkündür. Bunun da arxasında eyni zamanda addelini, ayaq yolusu var, hamamı var. Buna görə dənizdən gəldin, evə qalxmağa ehtiyac yoxdur. Yəni, aşağıda yuyundun, qalxdın təmiz. Əzgil ağaclarımız var, nar ağaclarımız var, ərik, gilas, vişnə, novxan ənciri var, xurmalarımız var. Bütün meyvə ağaclarımız var, hətta limonumuz da var. Ay maşallah. Sonra burada da ki, eyni zamanda buranın da torpağı bütün dəyişilib, hamısı 2 metrə qazılıb, bütün torpaqlar dəyişilib. Şamaxıdan torpaq gəlib bura, İsmaillidən gəlib, Cəllabaddan gəlib, yəni bütün bölgələrdən, o ən yaxşı yerlərdən torpaqlar gəlib bura. Nə də əksin, hər bir şeydə bitir. Yəni məhsuldar bir torpaqdır. Eyni zamanda biz özümüz də bura pomidorun, yayda pomidorun əkirik, göyün göyərtisin, yəni özümüz əkirik. Bura yerlənçək zonasıdır. Tut ağaclarımız var, qəşəng. Burada da sizdə manqal zonasıdır. Bəli, manqal zonasıdır. Biz indi daxil oluruq manqal zonasına. Manqal 1 metr yarımdır. 24 şiş yerləşir, peçimiz də var. Yəni qonağın gələrsə, 100 nəfər, 150 nəfər qonağın olarsa, sadəcə olaraq heç bir əziyyət çəkmədən hər bir şeyi, yəni necə lazımdır, yola vermək mümkün. Əlavə, sizə deyim ki, burada istirahət eləmək, heç yuxarı qalxmadan aşağıda da istirahət eləmək mümkün. Manqal zonada, yəni hər bir şey var. Yəni hər şey gözəl düşünülmüşdür, əladır. Qaldı ki, burada bizə həm dövlət tərəfindən gəlmə suyumuz var, sentralına suyumuz var. Ondan da əlavə kanaldan biz su çəkmişik, ağacları sulamaq üçün. Burada da inşa eləmişik. Bu biraz Özbək stili taxt düzəltmişik ki, yay istirahəti üçün addelin olaraq. Evimizdəki 2020-ci ildə başlamışıq inşasına, elə 2020-də də qurtarmışıq. Evdəki 16-nın 20-yədir, 3 mərtəbədir, 960 kvadratdır. Sadəcə olaraq bunun birinci mərtəbəsi texniki zona və istirahət zonasıdır. Orada saunamız var, bilyard zalımız var. İkinci mərtəbədən başlayır sadəcə olaraq yaşayış. Letni balkonlarımız 3-cü mərtəbədə var, 2-ci mərtəbədə var. Yayda burada kondisionerə ehtiyac yoxdur. İkinci mərtəbədə də 3 dənə spalnimiz var, zalımız var və bu evin özəlliyi də ondadır ki, hər bir otaqda özünün sanitar qovşağı var. Gözəl. 3-cü mərtəbədə də bizdə 120 kvadratlıq zalımız var. Ay maşallah. Dəniz mənzərəsi var, çox gözəl dəniz mənzərəsi var. Eyni zamanda burada bəzi otaqlardan da dəniz mənzərəsi görsənir. O dənizə tərəf düşən otaqlar ki var, oradan dəniz mənzərəsi görsənir və letni balkonlarımız var.
Letni balkonlarımız 3-cü mərtəbədə var, 2-ci mərtəbədə var. Sadəcə olaraq yayda burada kondisionerə ehtiyac yoxdur. Əla. Ev hər bir etajda 3-ü 20-dir hündürlük. Bu zaldır. Zal 12 metrənin 4 metriyədir. 2-ci mərtəbədə olan zaldır. 48 kvadrat. 48 kvadratdır. Bəli. Buradan girdük, yenə də sağ tərəfdə bir dənə spalnidir, özünün sanitarlı qovşağı var. Bu birinci yataq otağı. Birinci yataq otağı, bəli. Buranın da sanitar qovşağı var. Burada da yenə də bu sadəcə Bu olaraq opşi sanitar opşi qovşağı. sanitar qovşağıdır, bəli. Eyni zamanda bu ikinci yataq otağında da burada da sanitar qovşağımız var. Bu da 32 kvadratdır. Bu otağımızda burada da kameni var. Bu üçüncü yataq otağıdır. Üçüncü yataq otağı. Buranın sanitar qovşağı yoxdur. Buranın sanitar qovşağı yox. Pəncərələr basen zonası həyətə baxır. Pəncərələr də ki, bunlar Türkiyədən gəlib. Zakas edilən böyük kvadratdır. Bu da kuxnamızdır. İstipolu var. Hər bir şeyi. Yəni qab yuyanı, Bəli, hər paltar yuyanı, soyuducusu, hər şey var. Və baxa möhtəşəm bir Həyətə baxır. mənzərə açılır. Bəli, həyətə baxır. Burada sadəcə olaraq işləyə-işləyə, indi bu əsas bu qadınlar xoşlayır. Yəni yemək bişirə-bişirə həyətə baxır, gözəlliyə baxır. Bəli. Darıxdırıcıdır. Elədir. Buradan qalxıb 3-cü mərtəbəyə. 3-cü mərtəbəyə də qalxanda burada ən gözəl bizim bu zalımız 120 kvadratdır. Burada daşı toy eləmək mümkündür. Ay maşallah. Nə gözəl mənzərə açılır burada. Dəniz mənzərəsidir. Buradan girdik, yenə də sağ tərəfdə bir dənə spalnidir. Bu opşi sanitar Opşi qovşağı. sanitar qovşağıdır, bəli. Eyni zamanda bu ikinci yataq otağında da burada da sanitar qovşağımız var. Sonra buradan balkona çıxmaq mümkündür. Terasa. Terasa, letni terasa çıxmaq mümkündür. Və Zalı giririk buradan göstərək. daxil oluruq zala. Zalda yenə də olduğu kimi 4 dənə pəncərəsi var poldan. Hamısı 12 kvadrat. Maşallah. Çox kameni var. Əla yaratmısınız. Çox sağ olun. Bura həm mansard sayılır, Yox, bu sadəcə olaraq etajdır, mansard deyil bura. etajdır. Bəli, 4 metr, 5 metrədir patologun hündürlüyü. Hə, yəni bu mansard tipli yığılıb. Onu demək istəyirəm. Hə, mansard tipli.
Burası 5 metrədir də, 5 metrədir. Hündürlüyü 5 metrdir. Hündürlüyü iminli bu zalın hündürlüyü 5 metrədir. O birislərində 3.20-dir, amma bu iminli bu zalın hündürlüyü 5 metrədir. Kameni də hamısını özümüz inşa elətdirmişik. Ən yüksək keyfiyyətli, o da davamlı kərpiclərdəndir hamısı. Çəkmə sistemi çox güclüdür. Yəni heç bir içəri tüstü vermədən, qaz vermədən yəni mümkündür və odunla qızdırılır. Yəni təbiidir də, evlidir. Bəzi yerlərdə qaz qoyurlar, yəni bu qaz deyil. Burada əməli başlı bir məclis yola vermək olar. Bəli, bəli. Biz özümüz də burada məclis eləmişik. 120-130 nəfər məclis eləmişik. Yəni ki, heç bir çətinlik çəkmədən, hələ daşı oynamaq zonası da ayrı oldu, yəni necə lazımdır məclisi yola verdik. Bu da letni terasımız. Teras da genişdir. Bəli, 12 metrənin 4 metrəyədir terasımız və dənizə çox gözəl mənzərəsi var və hətta buradan dalğa da görükür. Dalğanın səsi eşidilir. Bəli. Dəniz dalğasının səsi eşidilir. Buranın da girişi həm həyətdəndir, həm də ikinci yuxarıdan evdən düşmək olur bura. Girəndə burada sırazı bilyardlı zaldır. Sağ tərəfdə yenə də texniki otaq kimi istifadə edirəm, polkalardır. İstəyərsən bankaları yığarsan, istəyərsən necə istəsən, o cürə də istifadə etmək mümkündür. Burada əlavə bir otaqdır. Burada əlavə bir otaqdır. Burada bilyard, kamin də düzəltmişsiniz. Bəli, kameni də var. Kamin işləyirmi? İşləyir, işləkdir. Burada da jacuzzidir. Bəli. Birində burada saunanın da taxtaları Almaniyadan gəlib. Hamısı sertifikatlı olan taxtalardır. Yəni burada 100 dərəcəyə qaldırsan da, 90 dərəcəyə qaldırsan da bu taxtalar qızmır. Hamam qızır, sauna qızır, taxtalar qızmır. Elməddin bəy, evin sənədləri haqqında da məlumat verin. Evin sənədlər qaydasındadır, kupçadır, torpağında, evin özünündə. Evin kommunal xidmətləri haqqında da. Kommunal xidmətlər, qazı, suyu, işığı, hamısının sayğacları var. hamısının sayğacları var, bəli. Kanalizasiya necə? Kanalizasiya sistemimiz çox yüksək səviyyədədir, heç bir problem yaşanmır. Ev özü kameralar sistemidir, həyətdən tutmuş dağlara qədər kamera sistemimiz var. Çox yüksək səviyyədə, yəni Əşyalar qalırmı? əşyalar bəli qalır. Tam qalır. Şəxsi əşyalardan başqa Şəxsi əşyalardan başqa hər şey qalır. İndi keçək əsas məsələyə qiymət. Qiymət məsələsi budur ki, 650 min. Yəni hər bir şey özüm üçün, tikdiyim üçün, yəni heç bir şeyə qənaət eləməmişəm. Yüksək səviyyədə hər keyfiyyət materialdan istifadə eləmişəm. İnşallah xeyir işə görə satmaq istəyirəm.
Kimə qismətdir, buyursun, Allah xeyrin versin. İnşallah Elmət müəllim bizim kanalımızın vasitəsilə İnşallah. alan müştərini yetirər. Sağ olun. Oldu, təşəkkür edirəm ki, müsahibəyə razılıq verdiniz. Çox sağ olun. Çox sağ olun. Oldu, sağ olun.